Dostumuz, kardeşimiz hesabı olunan İran'a da mesajımız var ki biz bilirik siz neyi değilsiniz. Ve biz bilirik ki siz bizim değerlere niye hedef almışsınız. Ve biz bilirik siz niye Ermənistan'ı destekliyorsunuz. Bu mesele aydındır ki Ermənistan'ı desteklemekle onlar Azerbaycan'ın zayıf düşmesini temin etmek istiyorlar. Azerbaycan'ın Laçın dəhlizini götürmesini, bəli, daha sonra Xankəndini, daha sonra isə Zəngəzur dəhlizini almasının önünü kəsirlər. Yəni Zəngəzur dəhlizindən yol almasını, rol almasının önünü kəsmək istəyir. Əsas səbəb bundan ibarətdir. Artıq Azərbaycanı nə qədər Azərbaycanı nə qədər zəif düşürürlərsə, bir o qədər İrəvana Ermənistana xeyirdir. Yəni bizim qonşumuz, bizim Şiə qardaşımız, bizim din qardaşımız, can qardaşımız İran Azərbaycana qarşı bu hərəkəti həyata keçirməklə erməniyə işləmiş olur. Biz bunun fərqindəyik. Amma biz ha deyirik ki, nə olursan, Allahı sevərsən, imamlar xatirinə, bu məhərrəmlik xatirinə, Əli yolu naminə, nə olar sən bu erməni dəstəkləmədin, sən şiə, müsəlman, qardaş Azərbaycanı dəstək. Biz nə qədər olara əlimizi uzadırıq, o deyir 5 barmağımızın 5-də uzadır, əlimizi uzadır, amma yenə arxada Əbbasının çıxasının altından Erməniyə bir dənə koşik ötürür, bir pay ötürür. Məsələn, bugünlərdə Qafana konsul təyin edilir. Bizim nə deməkdir bilirsiniz? İnsanlar da çağırış edir ki, Şuşaya da bizim Türkiyəyə, Türkiyə konsulluğu yaradılır. Türkiyəyə Qafana İranın konsul təyin etməsinin əsas səbəbi Türkiyəyə və Azərbaycana mesaj verməsi. Buradayam. Zəngəzur. İşğal edə bilməzsiniz. Zəngəzurdayam. Buralar mənimdir və mən savaşacağım sizlə lazım gəlsə. Bəli, biz də buna qarşılıq Şuşa bəyannaməsində də artıq təsbit olunub. Ən təcili şəkildə Şuşada öz konsulluğumuzu biz yaratmalıyıq və bunu bir an öncə etməyimiz lazımdır. Şuşada bəli, Türk konsulluğu qurulmalıdır. Şuşada Türk konsulluğunu qoruyan qarnizon olmalıdır. Bəli. Və Gəncədə başqa yerlərdə Türk konsulluğu var. Yəni, buna qarşı İran da konsulluğu istəyir. Amma bizim Şuşada Türkiyə konsulluğunu açmamız bir an öncə şərt oldu və qafana, İranın qafan gedişinə cavab vermək lazımdır.